Zaqatalada yaşayış məntəqələrinin qazlaşdırılması istiqamətində tədbirlər davam etdirilir. Rayonun Bəhmədli kəndinə ilk dəfə təbii qaz verilib. 1030 fərdi evdən ibarət olan kəndin qazlaşdırılması üçün 41306 metr polad və polietilen borularla daşıyıcı və paylayıcı qaz xətləri çəkilib. Mənzillərə sayğac və fərdi tənzimləyicilər quraşdırılıb. Yeni qazlaşdırılan yaşayış məntəqəsində qaz şəbəkəsinin qurulmasında bir pilləli tənzimləmə sistemi tətbiq edilib. Bu, hər bir abonentin fərdi qaz tənzimləyicidən istifadə etməsinə və istehlakçılara ötürülən qazın sabit rejimdə saxlanılmasına imkan verir. Bu münasibətlə keçirilən mərasimdə ölkə əhalisinin təbii qazla təminatının yaxşılaşdırılması istiqamətində həyata keçirilən geniş miqyaslı tədbirlərdən bəhs edilib. Qaz xəttinin açılışını bildirən məşəl alovlandırılıb. Sakinlər Dünya Azərbaycanlılarının Həmrəylik günü və Yeni İl ərəfəsində kəndə mavi yanacağın verilməsinin onlar üçün çox dəyərli bayram hədiyyəsi olduğunu deyiblər. Uzun müddətdir odun yandırırdıq, şulxa yandırırdıq. İndi kəndimizə qaz çəkili, çox təşəkkürlər bildiririk, sevinirik. Odundan istifadə edirdik, meşələr qırılırdı. İndi qaz gəlib, Allah qoysə, hər şey belə yaxşı olacaq. Gülşən Aslanova, Vüsalə Cərçiyeva, Bəşir Rəhimov, Zaqatala.